Kanalımıza müraciət edən Sərdar Əsəyev Kəlbəcər rayonu İlyaslar kəndində məcburi köçkündür. Ona UNICEF təşkilatı tərəfindən Bərdə rayonunda ev tikilir və qonşusu Təyibə Musayeva məhkəməyə müraciət edərək evi vətəndaşdan almaq məqsədi güdür. Bərdə rayon məhkəməsi Təyibə Musayevanın vəsadətini təmin edir. Bundan narazı qalan Sərdar Əsəyev Şəki Apellyasiya məhkəməsinə müraciət etsə də Bərdə rayon məhkəməsinin çıxardığı qərarı qüvvədə saxlayır. Daha ətraflı video müraciətdə. Mən İsayev Sərdar Bayramoğlu, Kəlbəcər rayon İlyaslar kəndinə məcburi köçkünəm. Problemin nədir? 1993-cü ildən gəlib, 97-də UNICEF şirkəti ki, bana verdiyi evi qanunsuz olaraq məhkəmələr icra məmuru satıb Musayevə Teybəyə, mən qalmışam çöldə. O evi sizə tikmişdilər, yoxsa nə tərəf? Övü şirkət tikib verir mənə. Tikib verir. Onu necə satıblar? Bir ətrafı onu mu? Onu saxta sənədlərlə şəhadətnamə verib Musayevə Teybəyə məhkəmədə ki, heç pulla məhkəmə. Qanun puldur. Azərbaycanda pul işləyir. Bunu hansı rayon məhkəməsi edibdir? Bunu Bərdə rayonunun məhkəməsi, operasiya məhkəməsinə təsdiqləyib. Siz evinizdə qala bilmirsiniz? Xeyr, qalmışam köllərdə. Nə vaxtdan çıxardıblar? 2018-ci ildən mənim vurub qabırğamı sındırıb Yusuf qardaşı, Teybənin qardaşı Yusuf Musayev Yusuf sındırıb qabırğamın sol qabırğamı elə banisələrdə günüm keçə-keçə qapılarda qalmışam. Yaxşı, niyə qırıb? Nə səbəb gətirib qırıbdır? Onu mən sübut eləyirəm ki, sənətim, kağızım, qanunu olaraq şirkət mənə verir. 97-ci ildə 2002-də gələn gəlin alına yerli icrə məmuru çaxda sənət verib ona ki, güya onun torbağı. Orada hamısı... Teybə sizin nəyinizdir? Qonşu. Qonşunuz olub, gəliniz olub? Qonşu, bizim gəlin deyil, ayrı adamın gəlinidir. Mirzəliyev Misirin gəlinidir. O haraldı? O Kəlbəcərlidir. Amma Teybə yerlidir. Yerli alına aformit eləyib, saxta şəhadətnamə veriblər. Yerli icra məmuru. Yaxşı, bu qonşunuzla nə probleminiz var idi sizin? Mənim heç bir problemim. Bənətər oldu ki, sizin evinizin yalı oldu. Mənim evimi yələndi, dedi ki, bu ev sənin deyil. Bu ev mənim yolumdur. Durduğu yerdə? Böyle, bənədir. Siz neçə ildir Bakıda yaşayırsınız? 3 ildir. 3 ildir. Bu məcburiyyətdəndir, yoxsa... Məcburi. Orada aynamı, avuşkamı, hamısını qırışlayıblar. Polis də çağırmışıq, polis də ki, baxmır. Pulla işləyir. Azərbaycanda polis pula işləyir. Polisə siz demişsiniz ki, bizim... Demişəm, gəlib baxıb da, gəlib də. Yaxşı, bununla bağlı hansı orqanlara müraciət elədiniz ki, bax, sizin əmlakınızı ələ keçirirlər, ümumiyyətlə vəkiliniz olmaq? Məhkəmələrə. Məhkəmələ siz vermişsiniz, o verir. O verir. O verir. Yaxşı, sonradan, bax, məhkəmədən şikayət eləmişsiniz mi arası? Məhkəmədən? Məhkəmə yük şurasına mı və yaxud da hədiyyə nazirinə mi? Xeyr, eləməmiş. Biz vermişik onu. Yox, başa düşdüm, siz sonra veririz, tapiyası veririz. Ondan sonra da evi zarıflar, indi onlar yaşayır. Onlar yaşamır. Mənim öz aynıyım, karavatım, qoykam, hər şeyim içindədir. Avuşqamı qırıqlayıb, avuşqada ələcim kəsilib, setka, reşotka, dəmir vurmuşam. Amma yaşamırsın. Nətər yaşayım, avuşqası qırıq, əq altı. Qapıya çölə çıxmağa imkanım yoxdur. Baxın, məhkəmə qərarı var ki, o ev onundur. Ev onun deyil. Orada torpaq köyə onundur. 7 sot torpaq var. 2002-də gəlib. 97-də bu ev verilib bana. 97-ci ildə. 2002-də gələn gəlin
yerli icra memuru saxta şahadatnamə verib Musayevə Teymanın adına. Amma məhkəmə qərarı var torpağı boşaltmaqla bağlı. Məhkəmə qərarı birinci dəfə torpağıdır da, başa düşdüm, torpağı boşaltmaqla bağlı. Məhkəmə qərarı Gəncə Apellyasiya Məhkəməsi Şamil Rıza Quluyev Qahramanoğlu gözünü yumaraq saxtasa icra məmurun öz cinayətini öz bastır eləmək üçün bütün verdiyi araçların hamısı saxtadır. Saxtalıqdır. İndi siz nə istəyirsiniz hazırda? Mən istəyirəm ki, mənim aramı onların öz vəsaiti hesabı ilə mənim mənə məxsus olan ərazidə hamam tikib, toyla tikib, çirkaflı suyunu mənə axıdır. Mənim də imkanım yoxdur, gözüm çatmır. İstəyim onu ki, belə mənim qanunu olaraq mənim məhləmi arasını kəssin, necə ki, oradakı paryatka ilə evlər var, ha? Öyle de mənim sotumu versin. Ha, torpağınızı versin. Torpağımı versin. Əğaltı olmuyor.